Milletin başına ip salıb, milleti fırladırlar. Vallahi belə olmaz. Onsa millet pis gündədir. Onsa millet aclıq içindədir. Kanalımıza müraciət edən Gəncə şəhər sakini Seva Qareyeva Nikol Bankdan şikayetçidir. Vətəndaşın sözlərinə görə ona məxsus 190 manatı bankdan ala bilmir. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Gəncə şəhəri Nikol Bankda mən çox narazıyam. Məni hər dəfə də alladılar. Bugün ayın 26-sıdır. Bak, bugün zəng edirəm, neçə gün bundan qabaq zəng edirəm, 190 manat verilən bir gündən zəng edirəm ki, 190 manat gedirəm, kartı salıb yoxluyuram, hər dəfə də məni alladırlar, 142 məni alladır ki, günün sonuna qədər köçəcəkdir, gedin götürün, narahat olmayın, gedirəm yoxluyuram, heç nə yoxdur, sabah üçün gedin götürün, yenə alladırlar, helə alladırlar, gününü yuadırlar. Mən də evdə valla körpə uşağım, xəstə anam, özüm də kirayədə yaşayıram.